Rusiyə məhkəməsində müxalifət lideri Boris Nemsovu öldürməkdə təqsirli bilinənlərə hökm oxulub. İyunun 13-də keçirilən prosesdə qətli törətməkdə tam olunan Zaur Davadov 20 il, qətildə iştirakda günahlandırılan digər 4 nəfər isə 11 ildən 19 ilədək azadlıqdan məhrum ediliblər. Rusiya prezidenti Vladimir Putinin kəskin tənqidçisi kimi tanınan Boris Nemsov 2015-ci ildə öz sevgilisi ilə Kremlin yaxınlığındakı körpüdə gəzərkən qətli edilib. 55 yaşlı Nemsov Rusiyanın Ukraynadakı rolunu araşdıran hesabat üzərində çalışırdı. Nemsovun taraftarları isə bu hökmü ədalətli hesab etmirlər. Onlar düşünürlər ki, istintaq düzgün aparılmayıb. Nemsovun qətlinin əsl sifarişçiləri ört-basdır edilir. 20 il müddətini azadlıqdan məhrum edilən Zaur Dadayev Çeçen ordusunun keçmiş əskəri olub, dövlət itamçısı bildirir ki, Nimsova Gülləni o atıb. Nimsovun qızı Jannanın vəkili Vadim Prokrov da bildirib ki, prosesdə ən böyük tatsızmazlıq qətlinin təşkilatçıları və sifarişçilərin məğiyyənləşdirilməməsidir. O çox ümid edirik ki, organizator və zakazçilər rəna li pozna ni tochno pristanut na skamye podsudimykh daday vəkili Şamsudin Sakayev üç milan olunduqdan sonra Reuters agentliyinə deyib ki, məhkəmə onun cinayətdə əli olmasını sübuta yetirə bilməyib.